Salam uşaqlar, bugün sizinlə dərsimiz 6-cı sinif riyaziyyat dərsindən sərf və 89 və 90-da yerləşən tam ədədlərin sıxılması dərsidir. Artıq sizə müxtəlif şərh ədədlərin toplanması qaydası məlumdur. Bu dərsimizdə də həmin o şərh qaydalardan istifadə edəcəyik. Nəyə görə? Tam ədədləri çıxarkən sıxma əməlini toplama əməlinə gətirəcəyik. Kitabda verilir ki, məlumdur ki, 8 plus mənfi 3 cəmi 5-ə bərabərdir. Həmçinin 8 çıxılsın 3 bərabərdir, 5 fərqi də 5-ə bərabərdir. Birincidə nəyi göstərir? Deməli, müxtəlif şərh ədədlərin toplanmasını. Modul bölüşdən kiçik çıxılır və böyük şərhəsi saxlanır. Burada da çıxma əməli olduğu kimi. Burada nə nəticəyə gəlirik? Deməli, 8 plus mənfi 3 bərabərdir necəyə? 8 çıxılsın 3-ə. Bu da onu göstərir ki, 8-dən 3-ü çıxmaq üçün, 8-dən 3-ü çıxmaq üçün 8-in üzərində 3-ün əksi olan ədədi gəlmək lazımdır. Qarşımıza belə bir tərif çıxır. 2 tam ədədin fərqini tapmaq üçün azalanın üzərinə çıxılanın əksi olan ədədi əlavə etmək lazımdır. Ümumi olaraq belə yaza bilərik. A çıxılsın B fərqini, yəni tam ədədlərin çıxılması üçün ümumi yazılış budur ki, A çıxılsın B fərqini taparkən az olan, yəni A'nın üzərində B'nin əksi olan ədədi əlavə etmək lazımdır. Əgər biz B'ni A'ya bərabər qəbul etsək, bu zaman A çıxılsın A, 0-a bərabərdir. Buradan məlumdur ki, bu misalda 3-ün 3 ədədinin əksi qısa yazıram, mənfi 3-ə bərabərdir. Yəni, qayda heç zaman dəyişmir. 2 tam ədədin fərqini taparkən azalanın üzərinə çıxılanın əksini əlavə edirik. Eyni qayda ilə mənfi 8-dən tutaq ki, çıxırıq mənfi 3-ün. Yenə mənfi 8-in üzərinə əlavə edəcək nəyə? Mənfi 3-ün əksini. Mənfi 3-ün əksi nəyə bərabərdir? 3-ə. Gəldi nəyə? Müxtəlif şərhəli ədədlərin toplanmasına modul böyük olan ədəddən kiçiyi çıxıram. 8-dən də 3-ü çıxdım. 5. Böyük işarəsini saxlayıram. Mənfi 5. Daha sonra nə edirik? Başqa, məsələn, 11 ədədindən 7-ni çıxmaq üçün 11 ədədindən çıxıram 7-ni. Daha doğrusu, çıxaq mənfi 7-ni. Bu zaman 11-in üzərində əlavə edərək neçəni? Mənfi 7-nin əksini, yəni 7-ni. Cəm olaraq isə 18. Kitabda verilən bir nümunəyə baxırıq. A, nümunə A-da deyilir ki, mənfi 54 çıxılsın mənfi 14 bərabərdir. Birinci elə bir azalanı mötərizə içərisində yazmadırlar. Yazaraq mənfi 54. Nə demişdik? Tam ədədləri çıxarkən azalanın üzərinə gəlir ki, nəyə? Çıxılan nəqsini. Mənfi 14-ün nəqsi nədir? 14. Gəldi nəyə? Müxtəlif şərhəli ədədlərin toplanmasına. Deməli, modulu böyükdən kiçik çıxıram. Qalır 40. Böyükün şərhəsini saxlayıram. Mənfi 40. B variantına da baxaq, nümunə B variantında. Verilir ki, 34.002 çıxılsın 55.892. Artıq burada çıxılan azalandan böyüşür. Bu hala baxdıq. Nə edərik? Azalanın, yəni 34.002-nin üzərinə əlavə edərik. Çıxılanın əksini, mənfi 55.892-ni. Nəticədə nəyə gəldik? Müxtəlif şərhəli ədədlərin toplanmasına. Modulu böyük olan ədəddən kiçiyi çıxıram. Yəni, 55.892-dən çıxaram 34.002-ni. Qalar neçə? 21.890. Və böyük işarəsini saxlayıram. Yəni, modulu böyük olan ədədin işarəsini saxlayıram. Bu qayda isə sizə müxtəlif şərhəli ədədlərin toplanmasından artıq tanışdır. C variantı da, nümunə C-də də eyni qayda tətbiq olunub, amma burada artıq mənim yazdığım bu qayda əsasəndir. Yəni, azalan çıxılanla böyükdür. Yenə həmin qaydanı tətbiq edib və cavab olub olunur. İndi isə gəlin misallara bax. Misal 1-ə baxırıq, deyilir ki, çıxma əməlini toplama əməli ilə əvəz edin. A variantında verilib, 25 çıxılsın 9. Deməli, 2 tam ədədin fərqini tapmaq üçün azalanın, yəni 25-in üzərində
göstərmə neçə nə ola bilər? 9-un əksi olan ədədir. Yəni -9-u. Gəldik müxtəlif şərait ədədlərin toplanmasına. Modulu bölüşdüm. Modulu kiçik olan ədədə çıxıram. 25-dən 9 çıxdım. Qaldı 16 və böyük olan işarəsini saxladım. B variantı. 16 çıxılsın 19. 16-nın üzərinə neçə əlavə edərəm? -19-un əksi olan ədədi. Yəni əlavə edərəm. -19-u bərabərdir. Modulu böyük olan ədəddən kiçik olan ədədi çıxıram. 19-dan 16 çıxdım. Neçə qaldı? 3. Və böyük olan işarəsini saxlayıram. -3. C variantına baxıram. C variantında verilir ki, -709 çıxılsın 1209. Yazaram. -709. Çıxılsın, çıxılsın yox. Üstə gəlinsin. Neçə? 1209-un əksi olan ədəd. Yəni, -1209. İşarələr eynidir. İkisi də mənfidir. Deməli, modullarını toplayıb qarşısına mənfi yazacaq. 1209-la 709-u topladım. Neçə olur? Olur 1918. 1918. Qarşıda da mənfi. Ç variantı. Ç variantı yuxarıda göstərilən nümunəyə oxşuyur. A çıxılsın B. A-nın üzərinə neçə nə var edirəm? B-nin əksi olan nədir? Yəni mənfi B-nin. D. D variantına baxın. M çıxılsın mənfi M1. M-in üzərinə neçəni əlavə edirəm? Mənfi M-in əksi olan ədədir. Yəni neçəni? M-i. M plus M. Burada 2 mənfi ədəd olduğundan biri müsbət rəqəsləri. Yəni 3 sayda mənfi işarəsi olduğu zaman müsbət yazılır. Bunu belə də düşünə bilərik. Davamına baxırıq. M variantında verilir. -24 çıxılsın -23. -24-ün üzərinə əlavə edərəm nəyi? -23-ün əksini, yəni 23-ü. 23. Bərabərdir. Modul bölüşürəm. Modulu kiçik çıxıram və mənfi işarəsini saxlayıram. Olur -1. Ə variantı. -18 çıxılsın -76. -18-in üzərinə əlavə edərəm 76-nı. Bərabərdir. Modulu bölüşdən kiçik çıxıb, müsbət işarəsini saxlayıram. 6-dan 8 çıxılmır, 16-dan 8 çıxdığımız zaman 8. Daha sonra burada 6 qalır, 6-dan 1 çıxdığımız zaman 5. Daha olur 50-yə 8. F variantına baxıram, 24 çıxılsın, -21. 24-ün üzərinə əlavə edərəm, 21-i edər, 45. C variantı 39 çıxılsın 0. 39-un üzərinə mən əlavə edərəm yenə 0-ı. Nəyə görə 0-ın əksi ilə özüdür. 39 plus 0 edir 39. H variantına baxıram. -A üstə gəlsin neçə olar? B-nin əksi. Yəni -B. İkinci tapşırığa baxırıq. Deyilir ki, hesablayın. C variantını bizə nümunə olaraq verir. Deməli, -25 çıxılsın, -75. Daha sonra toplama mənə gətirib, yəni -25-in üzərinə -75-in əksi olan ədədir, yəni 75 əlavə edib və daha sonra modulu bölüşdən, modulu kiçik olan ədəd çıxılıb, qalıb 50 və qarşısına müsbət işarəsi yazılıb. A variantına baxıram, A variantında deyilir ki, -10 çıxılsın, 20. Biz -10-un üzərinə əlavə edərik neçəni? -20-ni. Daha sonra hər ikisinin işarəsi eyni olduğundan modullar toplanır, olur 30 və qarşısı mənfi, yəni mənfi 30. B variantı, -53 çıxılsın, 32. Yazaram, -53 üstü gəlilsin, -32. Modullar toplanır, edir 85 və qarşısı mənfi. C variantı, 1 çıxılsın, 100. 1-in üzərinə əlavə edərəm neçəni? Mənfi 100-ü. Bərabərdir. Daha sonra modul böyük olan ədəddən kiçik ədəd çıxılır və neçə qalır? Mənfi 99. C variantına baxıram, mənfi 22 çıxılsın, 22. Yazaram, mənfi 22 üstə gəlinsin, mənfi 22. Modullar toplanır, qarşısı mənfi 44.
D variantı, mənfi 13 sıxılsın 72, yazaram, mənfi 13 üstü gəlisi, mənfi 72. Bərabərdir, modullar toplanır, edir 85, qarşısını isə mənfi. E variantı, 7 çıxılsın 8, 7'nin üzerine əlavə edərəm mənfi 8'i. Burada işarə vərəqlərin toplanması. Modulu bölüşmək için çıxıram, qalır 1 və təbii ki, qarşısı mənfi. E variantı, 44 çıxılsın mənfi 16, 44'ün üzerine əlavə edərəm 56'ını. Neyə görə? Mənfi 16, neçisi 16'dır, bərabərdir. Toplayaram, edər 100. F variantı, mənfi 9. Əlavə edərəm neçə? 0, neçisi özüdür, 0. Cəm neçə olar? Mənfi 9. Misal son olarak H variantı qalıb, yazılıb 6 çıxılsın, mənfi 6. 6'nın üzərinə mən əlavə edərəm, 6'nın üzərinə əlavə edərəm, mənfi 6 neçisi? Yəni 6'nın. Cavab neçə olar? O. Üçüncü çalışmaya baxırıq. Deyilir ki, nöqtələrin yerinə uyğun gələn ədədi yazın. A variantında verilib ki, 0 çıxılsın, bizə çıxılan məlum deyil. Fərq məlumdur, mənfi 88'dir. Çıxılanı bir x ilə işarə edirəm. X-i tapmaq üçün nə edirəm? Azalanma, yəni 0'dan çıxaram, mənfi 88'i. Aha. X neçəyə bərabər olar? X bərabər olar 0 plus 88 bərabərdir 88'ə. B variantına baxıram. B-də isə azalan məlumdur. Azalanı tapmaq üçün nə edirəm? Fərqin üzərində, yəni mənfi 5-in üzərində 9-u bərabərini sağ tərəfə keçirirəm, 9-u üzərinə gələrəm. Müxtəlif şərtlərin toplama qaydasına əsasən 9-dan çıxaram 5-i, edər 4 və qarşısı müsbət. C variantında yenə azalan bizə məlum deyil. Burada x-i tapmaq üçün mən nə edərəm? 10, onun üzərinə əlavə edərəm, çıxılan 10 üstə gəlisin, yəni qarşısı mənfidir, artıq bu tərəfə keçirdik müsbət olur. 10 üstə gəlisin mənfi 5, x burada neçə olacaq? Təbii ki, 5. C variantında bizə çıxılan məlum deyil. Çıxılanı tapmaq üçün nə edərəm? Təbii ki, azalandan çıxaram. Fərqi bərabərdir. Burada mənfi 12-nin üzərinə neçə əlavə edərəm? 0-ın əksi ilə 0-dır. Deməli, x nəyə bərabərdir? Mənfi 12-yə. D variantında yenə çıxılan məlum deyil. X-i tapmaq üçün nə edərəm? Azalanına çıxaram fərqi. Yəni, mənfi 1. X neçəyə bərabər olar? 1 plus 1. Yəni, x-də bərabər olar 2-yə. E variantında yenə mən çıxılanı bir x ilə işarə edirəm. Bizə məlum deyil çünki x-i tapmaq üçün nə edərəm? Azalandan, yəni 100-dən çıxaram 9-u. Bərabər olar neçəyə? X neçəyə bərabər olar? 91-yə. E variantında yenə çıxılan məlum deyil. X-i tapmaq üçün 90-ı çıxaram mənfi 90-ı. Bu zaman x neçəyə bərabər olar? 90, plus neçə yazaram? 90, çünki mənfi 90 nəqsi neçədir? 90. X-də bərabər olar 180-ə. Biz nöqtələrin yerinə bir x dəyişəndir hesablayıq da. Bunu fikrimizə edə bilərik. Burada yenə çıxılan bizə məlum deyil. X bərabərdir neçə olar? 2-dən çıxaram neçəni, yəni azalandan çıxaram fərqi, mənfi 6-nı. X bərabər olar 2, plus 6-ya. Buradan da x-i alaram, 8. Dördüncü tapışırıqımıza baxırıq, deyilir ki, hesablayın. Ə variantını bizə nümunə olaraq verir. Deməli, yol bərabərdir. Mənfi 15 çıxılsın 27-dir. Burada toplama mənə gəlməlidir. Mənfi 15-in üzərində neçəni əlavə edib? Təbii ki, 27-dir, əksini əlavə edib. Daha sonra modullar toplanıb və qarşısına mənfi işarəsi yazın. A variantını yeni qaydanı tapırıq. Bərabərdir. Mənfi 5 çıxılsın 3. Mənfi 5-in üzərində neçəni əlavə edərdik? 3-ün əksi, yəni mənfi 3-ü. Bərabərdir. Modullar toplanır edir 8 və qarşısına mənfi işarəsi.
B variantında y bərabərdir mənfi 6 çıxılsın mənfi 8. Mənfi 6-nın üzərinə neçənə əlavə edər ki, mənfi 8 mənfisini yəni 8. Müxtəlif şərtlərin toplanması 8-dən çıxıram 6, yəni modul bölüşlərin modul 2 yolan çıxıram. Olur 2 və şərəsini saxlayıram, müsbət 2. C variantı 7 çıxılsın 13. 7-nin üzərinə neçə əlavə edirəm, mənfi 13. 13-ün əksini. Modul bölüşdə modul 2 çıxılır, yazılır 6 və şərəsini saxlanır. C variantında mənfi 11 çıxılsın 9 bərabərdir ki, yazaram belə C bərabərdir. Mənfi 11-dən, mənfi 11-in üzərində çalab edirəm 9-un əksini, yəni mənfi 9-u. Modullar toplanır, edir 20 və qarşısı mənfi. D variantı. D variantında mənfi 13 çıxılsın mənfi 20 bərabərdir P verir. P burada neçəyə bərabərdir? Mənfi 13. Üstə gəlisin neçə olar? Mənfi 20-nin əksi 20 bərabərdir. Modulu bölüşdə modul 2 yola çıxılır. Edir 7. 7-nin şərəsi olur müsbət. Yəni modul bölüş olanda şərəsi saxlanılır burada. E variantında mənfi 24 çıxılsın 19 yazın. Bərabərdir T-yə. T bərabərdir yazaq. Mənfi 24-ün üzərində neçə əlavə edərik? 19-un əksi, yəni mənfi 19 bərabərdir. Modulları toplayıram. Edir neçə? 43, 43 və işarəsi də mənfi. F variantında F bərabərdir 51 çıxılsın, mənfi 11 verir. Burada 51-in üzərində neçə əlavə edərəm? O mənfi 11-in əksi olan 11-i. Topladım neçədir? 6-mış 2. 4 variantı. Burada K bərabərdir yazıram. Mənfi 18-in üzərinə neçə əlavə edərəm? Mənfi 18-in əksini, yəni 18-i bərabər olan neçəyə? Modulu bölüşəm. Modul 2-yi çıxmalıyam. Amma gördüyünüz kimi hər ikisinin modulu eynidir. Ona görə 18-dən 18 0 edir. Mənfi 0 deyə bir şey yoxdur. Olur 0. Misalın son iki variantına baxırıq. N bərabərdir. Mənfi 20.918 çıxılsın. 11.111. Burada mənfi 20.918'in üzerine neçə əlavə edirəm? 11.111'in əksini mənfi 11.111 bərabərdir. Burada modullar toplanacaq və qarşısına mənfi şərəsi yazacaq. 8-dən 1-i cəmi edir 9. Daha sonra 1 ilə 1-i toplasam edir 2. 9 ilə 1-i toplayıram 10. 0 yazıram 1 yadda. 0 ilə 1-i cəmi 1. 1 yadda 1 edir. 2 ilə 1-i cəmi 3 və qarşısına mənfi yazıram. N variantında 100.990 çıxılsın 999.009. Burada 100.990'ın üzerine neçə əlavə edirəm? Mənfi 999.009 bərabərdir. Modul bölüşdən modul 2 yılanı çıxıram və fərq olur. Fərqimiz olur 898.019. 898.019 təbii qarşı mənfi olur. 5-ci-də deyilir ki, ifadəni sadələşdirir. A variantında 3 çıxılsın, 19 verir. Təbii ki, yenə tam ədədlərin çıxılması qaydasına əsasən çıxmalıyıq. Yəni, azalanın üzərinə əlavə etməliyik, çıxılanın əksi olan ədədir. 3 üstə gəlisin neçə olar? Mənfi 19 bərabərdir. Modul bölüşdə modul 2 yolanı çıxıram, 19-dan 3-ü çıxıram. 16 qarşısına mənfi şərəsini əlavə edirəm. 11-dən çıxıram 22. O, bu zaman 11-in üzərində neçə əlavə edərəm? Mənfi 22. Modul böyük olan 22-dir. 22-dən 11 çıxıram. Olur 11 və modul böyük olanın işarəsini saxlayıram. Mənfi 11. C variantı. Mənfi 2-nin üzərində neçə əlavə edirəm? Mənfi 6-nın əksini 6. Modul böyükdən modul 2-yi çıxıram. Edir 4 və işarəsini saxlayıram. Müsbət 4. C variantı. Mənfi 56 çıxılsın 13. Mənfi 56-nın üzərinə əlavə edirəm mənfi 13-ü modullar toplanır. Qarşısına mənfi yazacaq. 69. Mənfi 69. D variantı. Mənfi 63-ün üzərinə əlavə edirəm. Mənfi 63-ün əksi olan 63-ü. Və modullar bərabərdir. Çıxdığımız zaman 0.
E variantı. Mənfi 41'in mənfi 41 üzerine alabilirim. Mənfi 39'un əksi olan 39'u. Modulu bölüşürüm. Modul içi olan 0'a. E'dir. 2. Şarayı saxlayıram. Mənfi 2. E variantı. Mənfi 28. Alabilirim. 17'nin əksini. Yəni mənfi 17'nin. Bərabərdir. Cavab edir. Mənfi 45. Daha sonra sonuncu variant. Mənfi 1'in üzerine alabilirim. 15'in əksi olan mənfi 15. Modullar toplanıyor. 16 karşısına yazıram. Altıncı tapışına baxırıq. Deyilir ki, ifadənin qiymətini tapın. Mənfi 34 çıxılsın 26, çıxılsın mənfi 12 ifadəsini, yəni A variantını ümumi olaraq təqdim ediblər. Mənfi 34 üstə gəlisi yazıb mənfi 26. Nəyə görə? Çünki azalanan üzərinə əlavə ediblər 26 ədədinin əksini. Daha sonra da bu ifadənin üzərinə əlavə ediblər mənfi 12'nin əksini. Yəni həmin qaydanı tətbiq edib alıblar mənfi 48. Biz isə B variantını üsulla təyin edəcəyik. B variantında verilib bizə 908 çıxılsın mənfi 647 çıxılsın 231. Biz burada nə edərik? 908'in üzərinə əlavə edərik neçəni? Mənfi 647'nin əksini 908'in üzərinə əlavə edərəm mənfi 647'nin əksi olan 647'ni. Daha sonra üzərinə əlavə edərəm 231'in əksi olan mənfi 231'i. Bərabərdir. Burada 908'in 647'ni topladığımız zaman nedir? 1555, 1555, üstə gəlisi mənfi 231, çıxdığımız zaman isə fərqimiz olur 1324. 1324, nəyə görə? Modulu bölüşdən kiçini çıxıram və böyüyün işarəsini saxlayıram. C variantına baxıram. 238-in üzərinə əlavə edərəm neçəlik? 546-nın əksi olan mənfi 546-nın. Üstə gələrəm, daha sonra isə mənfi 123-ün əksi olan 123-ü bərabərdir. 238-də 123-ü toplasam neçə edir? 361. 361 və üstə gəlisi mənfi 546 bərabərdir. Daha sonra modul bölüşünə kiçik olan çıxıram, böyük işarəsini saxlayıram. 6-dan 1 çıxdım, neçə olur? 5. 4'dən 6 çıxılmaz, 1 var edərdən, 14'dən 6 çıxdığımız zaman 8. Daha sonra burada 4 qalır, 4'dən 3 çıxdığımız zaman isə 1. Mənfi 185. Sonuncu çiyə variantına baxıram. Mənfi 532'nin üzərinə əlavə edərəm neçə? 736'ın neçəsi olan mənfi 736'ını. Daha sonra üstə gələrəm neçəni? 767'ın neçəsi olan mənfi 767'ı. Bərabərdir. Hər birin işarəsi mənfi olduğundan modullar toplanır və qarşısına mənfi işarəsi yazılır və cavab olur. Mənfi 2035. Mənfi 2035. 7-ci tapışırıqa baxmaq. Deyilir ki, kalkulyatorda belə bir düymə var. Bu düymə işarə dəyişən düymə adlanır. Bu düyməni sıxarkən displeydəki ekran. Ədədin ekran, yəni ekrandakı ədədin işarəsi əksinə dəyişir. Aşağıdakı əməliyyatları yerinə yetirərkən hansı ədədin alındığını müəyyən edin. Birinci, yəni A variantında 9 ədəd daxil edilir və bu düymə bir dəfə sıxılır. İşarə dəyişən düymə olduğundan, deməli nəticədə nə alınacaq? 9-un əksi olan ədəd alınacaq. İşarəsi dəyişib alınacaq, mənfi 9. B variantında. B variantında 3 ədədi daxil edilir və işarə dəyişən düyməni 4 dəfə sıxırıq. 3 ədədi daxil edilir və baxın, bu düymə 4 dəfə sıxılır. Birincisi də neçə olar? İşarəsi dəyişib olacaq, mənfi 3. İkincisi də neçə olacaq? Mənfi 3-ün işarəsi yenidən dəyişir. 3 sayda mənfi işarəsi var, olur 3. Daha sonra 3-cü də 3-ün işarəsi yenidən dəyişib olur, mənfi 3. Dördüncü dərsin, mənfi üçün də işarəsi yenidən dəyişir, olur, 3, nəticədə alınır, 3. C variantında.
C variantında 78 ədədini daxil edirik və işarə dəyişən düyməni 78 dəfə sıxmalıyıq. 71 daha doğrusu 11 dəfə sıxmalıyıq. 78 ədədini daxil edirik və 11 dəfə sıxmalıyıq. Birincisi işarə dəyişib olacaq necə? Mənfi 78. Daha sonra mənfi 78-in işarəsi yenidən dəyişəcək. Cütsaylı mənfi işarəsilər olacaq 78. Üçüncü də 78-in işarəsi dəyişəcək, olacaq mənfi 78. Dördüncü də yenə eyni qayda ilə mənfi 78-in işarəsi dəyişib olacaq 78. Baxın, bu iki hal təkrarlana gedəcək. Amma neçə dəfə? Bizə deyir 11 dəfə sıxmaqla. 11-i mən, baxın, bu halların sayına bölsəm, yəni iki hal var və bu hallar təkrarlanır. Qismətdə olan 5, qalıqda alınar 1. Yəni 5 dəfə bu hal təkrarlanacaq. Mənfi, müsbət, mənfi, müsbət 5 dəfə təkrarlandıqdan sonra qalıqda alınıb 1. 5 dəfə tam təkrarlandıqdan sonra yenidən birinci alınacaq. Yəni necə? 11-ci də alınacaq. Mənfi 78. Daha sonra C variantına baxırıq. C variantında 5 ədədini daxil edərək işarə dəyişən düyməni deyir 23 dəfə sıxırıq. Birincidə neçə alınar? Mənfi 5. İkincidə neçə alınar? Mənfi 5-ə işarəsi dəyişəcək. Cütsayla mənfi işarəsilər olur 5. Üçüncüdə 5-in işarəsi yenidən dəyişib olur mənfi 5. Dördüncüdə isə yenidən mənfi 5-in işarəsi dəyişib olur 5. Yəni bu hal təkrarlana gedəcək. Neçə dəfə? Bizə deyir 23 dəfə sıxırıq. 23-ü halı sayına bölürəm. 23-ü böldüm 2-yə alındı 11. Qalıqda isə edir 1. Daha sonra nəyə tapmalıyam? Hallar tam 11 dəfə təkrarlanacaq. Yəni, mənfi müsbət, mənfi müsbət 11 dəfə belə davam edəcək. Və qalıqda 1 alın. 11 hal təkrarlandıqdan sonra yenidən 1-ci alınacaq. Baxın, bu 1-ci, 1-ci olacaq. 23-cü də alınacaq. Neçə? Mənfi 5. Dokuzuncu tapşırma baxdıq. Deyir ki, havanın temperaturu müsbət 20 Selsi dərəcəyidir. Havanın temperaturu müsbət 20 Selsi dərəcə olur.
Gün ərzində temperatur 5 səsi dərəcə aşağı düşdü. Düşən temperatur, düşən temperatur 5 səsi dərəcə oldu. Axşam temperatur neçə dərəcə oldu? Havanın temperaturu 20 səsi dərəcə imişsə, yəni müsbət 20 səsi dərəcə imişsə, 5 səsi dərəcə temperatur aşağı düşübsə, deməli 20 səsi dərəcədən çıxmalıyıq, 5 səsi dərəcədən. Gəldi nəyə? Tam ədədlərin çıxılma qaydasına. Bu zaman nə edirdik? Azalanın üzərindən, yəni 20 səsi dərəcənin üzərindən biz əlavə etməliyik nəyi? 5-in, əksini, yəni mənfi 5 səsi dərəcənin bərabərdir. Modul böyük olanla kiçik olan çıxılır. Qalır 15 səsi dərəcə. Böyük işarəsi saxlanır. Müsbət 15 səsi dərəcə. Deməli nə oldu? Axşam temperatur neçə dərəcə oldu? 15 səsi dərəcə oldu. Deməli, baxırıq 10-cu məsələmizə. Deyir, havanın temperaturu hər 25 dəqiqə ərzində 2 səsi dərəcə artır. Hər 25 dəqiqə ərzində artır neçə? 2 səsi dərəcə artır. Tamam. Səhər saat 8-də temperatur mənfi 4 səsi dərəcə idi. Saat 8-də olub necə? Mənfi 4 səsi dərəcə. 2 saat 30 dəqiqə sonra temperatur neçə dərəcə olar? Birinci sualımız budur. Birinci tapırıq. Deyir ki, 2 saat 30 dəqiqədən sonra temperatur neçə dərəcə olur? 2 saat 30 dəqiqə. Birinci bunun işlem neçə dəqiqə olduğunu tapaq. 1 saatimiz 60 dəqiqədir. Deməli, 2 saatimiz olur. 2 vurulsun 60, 120 dəqiqə. Üstə gələrəm, neçə 30 dəqiqə. Bərabər olur 150 dəqiqə. Daha sonra 150 dəqiqəni bölürəm 25 dəqiqə. Neçə olur? 6. Deməli, 6 vurulsun 2 səsi dərəcə qədər artır. Bu zaman mənfi 4 səsinin üzərinə gələn 6 vurulsun 2 səsi dərəcə bərabərdir. Olur, mənfi 4 səsi dərəcə üstə gəlsin, 12 səsi dərəcə bərabərdir. Modul bölüşdən kiçik olanı çıxıram, edir 8 səsi dərəcə böyük işarəsini saxlayıram. İkincidə, temperaturun müsbət 10 səsi dərəcə olması üçün neçə dəqiqə keçməlidir? Mənfi 4 səsi dərəcənin üzərinə neçə dərəcə gəldiyini bilmirəm. X dəyişər edəm. Olub, müsbət 10 səsi dərəcə. X-i tapmaq üçün nə edərəm? 10 səsi dərəcədən çıxaram. Mənfi 4 səsi dərəcədən. Bu zaman X bərabər olar. 10 səsi dərəcə üstə gəlsin, 4 səsi dərəcə olur, 14 səsi dərəcə. Deməli, 14 səsi dərəcə qədər artır. 14 səsi dərəcə biz demişdik ki, 25 dəqiqədən 1, 2 səsi dərəcə qədər artır. 14 səsi dərəcəni mən 2 səsi dərəcəyə bölürüm. Alınır 7. Deməli, 7 vurulsun 25 dəqiqə. 7 dənə 25 dəqiqə ərzində artıq. 7 vurulsun 25. Olur neçə? 7-i 25-ə vurduğum zaman 175 dəqiqə. Temperatur müsbət 10 səsi dərəcə olması üçün neçə dəqiqə keçməlidir? 175 dəqiqə keçməlidir. Yəni 2 saat neçə dəqiqə? 35 dəqiqə. 11-ciyə baxdıq. Deyilir ki, təklifin doğru və ya yanlış olduğunu əsaslandırın. Təklif nədir? Mənfi en ədədi mənfi ədəddir. Bunu necə əsaslandıra bilərik? Biz enə qiymətlər veririk. Birinci enə mən verərəm. 2, 3 və s. müsbət ədədlər verirəm. Bu zaman mənfi en neçə olar? Mənfi en bərabər olar. Mənfi 2-yə, mənfi 3-ə. Enin müsbət qiymətlərində mənfi en ədədi mənfi ədəd olur. Amma indi enə ikinci olaraq daha bir qiymət verək. Enə mən qiymət verərəm. Mənfi 2, mənfi 3.
3. Yəni enə mənfi qiymətlər verəlim. Bu zaman mənfi n neçə olar? Mənfi n bərabər olar. Birini müəyyən edirəm. Mənfi 2-ni götürürəm məsələn. Mənfi 2. Bu zaman mənfi 2-yə bərabər olmur axı. İşarələr saycıc sayda olduğundan bərabər olur 2. Yəni mənfi n bərabər olur 2. Daha sonra yenidən mənfi n bərabərdir. Mənfi 2 götürürəm səfər. Mənfi 3. Bu zaman bərabər olar 3. Deməli, təklifin doğru və yanlış olduğunu elə əsaslandırır ki, n-in hər bir qiymətində mənfi ədəd ola bilməz, mənfi n. N-in müsbət qiymətlərində mənfi olacaq, n-in mənfi qiymətlərində isə mənfi olacaq. Yəni, təklif yanlışdır. 12-yə baxırıq. 12-də deyirdi ki, mənfi ədədlərin daxil olduğu məsələ tərtib edin. İki məsələ tərtib etmişəm. Məsələn, birinci məsələ belədir ki, müəllimi alaraq mənfi 2 ədədindən 7 vahidə az olan rəqəmi tapmağını söylədi. Bu rəqəm neçədir? Mənfi 2 ədədindən 7 vahidə az olan rəqəmi tapmağını söylüyorsə, deməli, mənfi 2-dən biz nə etməliyik? 7-li çıxmalıyıq. Bərabərdir. Tam ədədlərin sıxılması qaydası əsasən, o zaman mənfi 2-nin üzərindən əlavə edəcəm 7-nin əksi olan ədədi, yəni mənfi 7. Modullar toplanırıdır. 9 qarşısında mənfi işarəsi yazılır. Olur mənfi 9. Deməli, bu rəqəm mənfi 9-miş. İkinci məsələ, gecə temperatur mənfi 10 C dərəcə idi. Səhərə yaxın temperatur mənfi 4 C dərəcə oldu. Mənfi 4 C dərəcə idi. Havanın temperaturu necə dəyişdi? Mənfi 10 səsi dərəcə böyük olar, yoxsa mənfi 4 səsi dərəcə? Təbii ki, mənfi 4 səsi dərəcə daha böyük olar. Çünki bunu mənfi ədədlərin müqayisəsində əsasən ədəd oxumda təsəvvür etdiyimiz zaman koordinat başlanıcına yaxın olan ədəd daha böyük hesab olunur. Mənfi 10 C dərəcədən qalxıb mənfi 4 C dərəcəyə. Havanın temperaturu necə dəyişib onu tapmalıyım. Yəni, 10 C dərəcənin üzərindən neçə C dərəcə əlavə olunub ki, alınıb mənfi 4 C dərəcə. Bunu tapmaq üçün nə edərik? Toplananı tapmaq üçün cəmlən çıxmalıyıq məlum toplananı. Bu zaman x bərabərdir, mənfi 4 C dərəcə, üstə gəlisin 10 C dərəcə, modul döyüşdən kiçik çıxıram, edir, 6 C dərəcə, böyüyün işarəsini saxlayıram olur, müsbət 6 C dərəcə dəyişir. Yəni, artıq. Baxırıq neçəyə, 13-cü məsələ. Deyilir ki, ayın sonunda məlum oldu ki, müəssisə 1254 manat ziyan ödəyir. Müəssisə nə qədər pul əldə etməlidir ki, mənfəəti 2500 manat olsun. Deməli, müəssisə 1254 manat ziyan ödəyir. Yazarıq mənfi 1254. Ziyanla yazdığımız zaman mənfi əlavə edir ki, qarşısına nəyə görə bunu bir qayda olaraq düşünmürük. Məsələn, gəlirlə əgər işləsəydi, o zaman müsbət 1254 olardı. Çünki artıq gəlir müəssisənin olardı, yəni onun dediyi pulun üzərindən alıq olardı. Artıq burada ziyanla işlədiyinə görə ziyana düşüb, yəni hətta onun borcu var. Yəni o pul artıq onun deyil, ona görə mənfi ilə işarə olunur. Ziyanla işlədik, müəssisə nə qədər pul əldə etməlidir ki, mənfəəti 2500 manat olsun. Nə qədər pul əldə etməli olduğunu bilmirik, ona görə yazaraq üstə gəlisin x, bərabərdir 2500. Təyinimiz müşəkkildə olacaq. Biz x-i müəyyən etməliyik. X-i tapmaq üçün nə edərik? Toplanan cəm, məhsul toplananı tapmaq üçün cəmlən sıxarıq məlum toplananı 1254-ünə. Bu zaman x bərabər olar 2500. Üstünə əlavə edərik. Mənfi 1254-ün əksi olan 1254-ü. X isə bərabər olar 3754 manat. Deməli, nə tapdıq? Müəssisə 3754 manat pul əldə etməlidir ki, mənfəəti 2500 manat olsun. 14-cüyə baxırıq. Deyilir ki, nöqtələrin yerinə bərabərdir və ya bərabər deyil işarələrindən uyğun gələ
noktalarını yazdım. Yani bu noktaların yerine hem sağ hem sol tarafı müayene ettikten sonra beraber veya da beraber olmadığını müayene edip yazmalı. Sol tarafa bakın. Mənfi çıxılsın 2. Mənfi 3 çıxılsın 2 olduğunu tam ədədlərin çıxılması qaydasına səsləyir. Mənfi 3 üzerinde əlavə edərim neçəni? 2-nin əksi olan mənfi 2-nin. Sağ tərəf nə idi? Mənfi 3 plus mənfi 2. Artıq burada məlumdur ki, həm sağ həm sol birbirinə bərabərdir. Ona görə yazılan bərabərdir. Cavab neçə olur? Mənfi 5 bərabərdir mənfi 5. B variantında sol tərəfə baxıram. Mənfi 6 çıxılsın mənfi 10. Mənfi 6-nın üzərinə neçəni əlavə edirəm? Mənfi 10-un əksi olan 10-un. Sağ tərəfə baxıram. Sağ tərəfdə isə mənfi 6 çıxılsın oldu. Mənfi 6-nın üzərinə əlavə edirəm neçəni? Mənfi 10-un. Yəni 10-un əksini. Artıq burada məlumdur ki, bu ifadələr bir-birinə bərabər deyil. Ona görə belə yazıram. Cavabda neçə alınır? Bölüşdən, modul bölüşdən kiçiyi çıxıram. 4, işarəsini saxlayıram. Müsbət 4, bərabər deyil. Modullar toplanır, edir. 16, qarşısını yazıram. Mənfi, mənfi 16. C variantında. Solda verir, mənfi 11 çıxılsa mənfi 34. Mənfi 11 üzərində əlavə edirəm. Mənfi 34-ün üstü 34-ü. Sağ tərəfdə alınır. Alınıb mənfi 11 plus 34. Artıq burada məlumdur ki, sağ və sol bir-birinə bərabərdir. Qiymətlər neçə olur? 23 bərabərdir 23. C variantında 0 çıxılsın mənfi 5. 0 çıxılsın mənfi 5 olduğuna görə 0-ın üstünə neçə əlavə edirəm? Mənfi 5-in əksi 5. Sağ tərəf neçədir? 0 plus 5. Artıq bir-birinə bərabər olduğu məlumdur. Alınır 5 bərabərdir 5. 15-ciyə baxırıq. Deyilir ki, cədvəli tamamlayın. Cədvəldə A və B-nin qiymətləri verilir və biz boşluqları doldurmalıyıq. Boşluqlarda nəyi yazmalıyıq? A çıxılsın B fərqi və B çıxılsın A fərqi. Verilmiş qiymətlərə əsasən. Birincidən, A çıxılsın B-nin daha bərabərdir. A-nın qiyməti neçədir? 20. B-nin qiyməti neçədir? 29. Deməli, tam ədədlərin çıxma qaydası, çıxılması qaydası da əsasən yazılır. 20-nin üzərində əlavə edirəm neçəni? Mənfi 29-u, yəni 29 ədədin əksi. Modulu böyükdən, modulu kiçik olan çıxılır və alınır 9, böyük olan işarəsi qarşısına yazılır mənfi 9. İndi isə tapaq, B çıxılsın A-nın bərabərdir. 29 çıxılsın 20. Bunu belə də yaza bilərik. 29 çıxılsın 20 neçədir? Fərq 9 idir. Qaydaya əsasən yazsaq, 29 üstə gəlsin, mənfi 20 bərabərdir. Modul böyük olandan kiçik olan çıxılır. Alınır 9 və böyük olan işarəsi qarşıda yazılır. Müsbətdir. İkinci daha çıxılsın, beyni müəyyən edək. Mənfi 19 çıxılsın 72 bərabərdir. Mənfi 19-un üzərinə əlavə edərəm. Mənfi 72-nin modullar toplanır. Qarşısına mənfi işarəsi yazılır. 72-nin 19-un cəmisidir. 91. Mənfi 91. Daha sonra bir çıxılsın anı tapıram. 72 çıxılsın. Mənfi 19 bərabərdir. 72 üstə gəlisin 19. O dedir 91. Daha sonra üçüncüyə baxıram. A çıxılsın B-ni müəyyən edirəm. 90 çıxılsın mənfi 23 alınır. 90 plus 23 olur neçə? 113. Daha sonra B çıxılsın A. Mənfi 23 çıxılsın 90 bərabərdir. Mənfi 23-ün üzərinə əlavə edərəm neçəni? 90-ın əksi olan mənfi 90-ın. Əksi mənfi oldu. Toplayarkən modullar toplanır və qarşısına mənfi işarəsi yazılır. Olur mənfi 113. Dördüncüyə baxıram. Mənfi 6, mənfi 77 açılsın deyə tapıram. Mənfi 77 çıxılsın. Mənfi 66. Yəni, mənfi 77 üstə gəlisin 66. Modul böyük olanla kiçik olan çıxılır. Alınır 11, qarşısını yazıram. Mənfi 11.
Yəni, modul bölgələrinə qədər işarəsi qarşısına yazılır. B çıxısını aradı, tapıram. Mənfi 66 çıxısın. Mənfi 77 bərabərdir. Mənfi 66, üstə gəlisin 77. Modul böyük olanla kiçik olanı çıxıram. 77-dən 66 çıxdığım zaman olur 11. Və modul böyük olan ədədin işarəsi saxlayıram. Müsbət olur. Və artıq cədvəl doldura bilərik. Birincidə, A çıxılsın bir fərqini çilədi, mənfi 9. Daha sonra B çıxılsın 9. Daha sonra ikinci daha çıxılsın bir fərqidir 91. B çıxılsın fərqi 91. Üçüncü də A çıxılsın bir fərqi 113. Daha sonra B çıxılsın fərqi mənfi 113. Dördüncü də yedir. A çıxılsın bir fərqi mənfi 11. B çıxısına fərqi isə 11. 16-cı tapşırığa baxırıq. Deyilir ki, A plus B çıxılsın C ifadəsinin qiymətini tapın. A variantındanın qiyməti mənfi 8-dir. İfadəyə əsasən yerinə qoyuram. A-nın qiyməti mənfi 8-dir. Üstə gəlinsin, B-nin qiyməti mənfi 13. Çıxılsın, mənfi 27 bərabərdir. Bu hissəni tapaq. Modulları toplayıb qarşısı mənfi yazıram. Mənfi 21. Çıxılsın mənfi 27. Tam ədədlərin çıxılmasına gəldi. Deməli, mənfi 21-in üzərinə əlavə edəcəm neçə mənfi 27 nəcis olan 27-dir. Müxtəlif işarəli ədədlərin toplanmasına gəldi. Modulu bölgədən kiçik çıxıram. 6 böyük işarəsini saxladım. Müsbət oldu. B variantında A-nın qiyməti mənfi 21-dir. Üstə gəlisin 65. Çıxılsın mənfi 50. Bərabərdir. Bu hissəni tapıram. Modul bölüşünə kiçik çıxıb, böyük işarəsini saxlayıram. Olur 44. Üstə gəlisin mənfi 50 nəkisi 50 edir 94. C variantında A-nın qiyməti mənfi 34-dür. Mənfi 34, üstə gəlisin mənfi 24. Çıxılsın mənfi 84. Bərabərdir. Bu hissəni tapıram. Modullar toplanır, qarşısı mənfi olur. 58, mənfi 58. Üstə gəlisin, mənfi 84-ün əksin. Artıq burada cəmi tapdıq və tam ədədlərin çıxılmasına gəldi. Deməli, azalanın üzərində çıxılanın əksin gəldi. Edir 84, bərabərdir. Modulu bölüşünün kiçik çıxıb, böyük işarəsini saxlayalım. 4-dən 8 çıxılır, 14-dən 8 çıxılır zaman 6, 7-dən 1 çıxılır zaman 2. Qarşı müsbət. D variantında, A-nın qiyməti 101-dir. Üstə gəlisin, mənfi 5. Çıxılsın mənfi 99, bərabərdir. Bu hissəni tapıram. 101 plus mənfi 5. Modulu bölüşdən kiçik çıxdım. Neçə qalır? 96. Böyük işarəsini saxladım. Üstünə gəlirəm. Artıq tam ədədlərin çıxılmasına gəldim. 99-un, mənfi 99-un nəcis olan 99-un. Bərabər oldu. 96 ilə də 99-u topladığımız zaman 100-195. Və beləliklə bizim bu misal adı dərsimiz yekunlaşdı. Oldu uşaqlar, bugünkü dərsimiz bu qədər. Siz də bizə dəstək olmaq üçün kanala abunə olmağı unutmayın.